Bismillah, velhamdülillah, ve salatu ve selamu ala Resulillah. Amma ba'd, kardeşler, Allah'ın izniyle bugünden itibaren Muhammed bin Abdülvahhab rahimahullah'ın Tevhid kitabının müxtəsər ve asan şerhine başlayacağız. Yani şerhin xüsusiyyətlerinden biri odur ki, şerh çok asandır ve bunu orta məktəb şagirdlerine keçilir məktəblərdə. Və Şeyx Muhammed Salih Uthaymin rahimahullah məsləhət görüb bu şərhi və müəllif şərhdə ayəni və yaxud hədisi zikr edib və sonra ayə və hədisdə keçən kəlmələrin mənasını zikr edir və ondan sonra yəni ayə və hədisin ümumi mənasını zikr edir və ayə və hədisdən faydaları zikr edir sonra və son olaraq ayə və hədisdə olan faydalar barəsində suallar soruşur. Və inşallah biz də, yəni Allahın izni ilə bu yolla, bu tariqə ilə gündəlik Allahın izni ilə Allah nəsib edərsə, yəni 10 dəqiqə, 15 dəqiqə qısa olaraq bu şərhi keçməyə davam edəcəyik. Allah Subhanahu taala bizi müvəffəq eləsin. Şeyx Muhammed bin Abdülvahhab buyurur ki, Tevhid kitabının əvvəlində Kitab-ı Tevhid. Tevhid kitabı. Deməli, tevhid lüğətdə təkləşdirmək deməkdir. Tevhidin şəri mənası isə Allahı ona məxsus olan şeylərdə və Allahın haqqlarında təkləşdirməkdir. Yəni, Allahı rububiyyətində, ad və sifətlərində və uluhiyyətində təkləşdirməkdir. Yəni, Allaha ona məxsus olan şeylərdə rububiyyətində, uluhiyyətində, ad və sifətlərində təkləşdirməkdir. Yəni, göründüyü kimi, tevhidin üç qismi var. Birinci qismi rububiyyət tevhididir. Rububiyyət tevhidi də Allahı öz feillərində təkləşdirməkdir. Yəni, insan etiqad edir ki, Allah Taala hər şeyin xaliqidir. Allah Taala hər şeyin yaradıcısıdır və hər şeyi yaratdığına görə də Allah Taala hər şeyin malikidir, sahibidir. Və hər şeyin sahibi olduğuna görə də onları istədiyi kimi idarə edir. Və bu da rububiyyət tevhidinin rükunlarıdır, üç rükunudur. Yəni, xəlq, mülk, bir də tədbir. Yəni, Allah Taala yaratdı, yaratmasıdır və mülkiyyətidir və bir də idarəçiliyidir. Allah Subhanahu Taala buyurur ki, Elhamdülillahillezî xaləqəs-səmâvâti vəl-ərdə və cəaləz-zulümâti vən-nûr. ثُمَّ الَّذ۪ينَ كَفَرُوا بِرَبِّهِمْ يَعْدِلُونَ Göyləri və yeri, zülməti və nuru yaradan həmd, göyləri və yeri, zülməti və nuru yaradan Allaha məxsusdur. Sonra kafir olanlar Rəblərinə şərik qoşarlar. Ənam surəsinin birinci ayəsi Və Allah subhanət Teala buyurur ki, قُلْ مَنْ رَبُّ السَّمَاوَاتِ وَالْأَرْضِ قُلِ اللَّهِ De ki, göylərin və yerin Rəbbi kimdir? De ki, Allahdır. Rad surəsinin 16-cı ayəsi və Allah subhanahu və ta'ala buyurur ki, Həzə xəlqullah, bu Allahın yaratdıqlarıdır. Fəəruni məzə xələqəlləzinə min dunih. Mənə ondan başqalarının nələri yaratdığını göstərin. Luqman surəsinin 11-ci ayəsi. Və artıq tevhidin bu növünü, yəni rububiyyət tevhidini Peyğəmbər sallallahu aleyhi və səlləmin vaxtındakı müşriklər qəbul etmişdilər, lakin onların rububiyyət tevhidini qəbul etmələri onları İslam'a daxil etmədi. Tevhidin ikinci qismi isə uluhiyyət tevhididir. O da Allahı, zahiri və batini ibadətlərin bütün növlərində təkləşdirməkdir. Və tevhidin bu növü ilə Allah subhanahu taala peyğəmbərləri göndərib, yəni bu qisminə görə, uluhiyyət tevhidinə görə peyğəmbərləri göndərib və kitabları indirib və bütün peyğəmbərlər də öz dəvətinə tevhidin bu növü ilə başlayıblar və qövmləri ilə peyğəmbərlər arasında olan mübarizə də tevhidin bu qismi üzərində olub. Və Qurandan tevhidin bu qisminə dəlilə gəldikdə isə Allah subhanahu və taala buyurur ki, İyyəkə nə'budu və iyyəkə nəstəin. Yalnız sənə ibadət edirik və yalnız səndən kömək diləyirik. Fatihə surəsinin 5-ci ayəsi və Allah subhanahu və ta'ala buyurur ki,
fa'budhu ve tevekkel aleyh ve ma rabbuka bighafilin amma ta'malun. Ona ibadet et ve ona tevekkül et. Həqiqətən sənin Rəbbin etdiklərinizdən qafil deyil. Hud surəsinin 123-cü ayəsi. Və Allah subhanahu və teala buyurur ki, Qul inna salati və nusuki və məhiyyəyə və məməti lilləhi rabbil aləmin, lə şərikə ləh və bizəlikə umirtu və ənə əvvəlül müslimin. De ki, həqiqətən mənim namazım da, qurbanım da, həyatım da, ölümüm də aləmlərin Rəbbi Allah üçündür, onun heç bir şərki yoxdur, mənə bu əmr olunub və mən müsəlmanların ilkiyəm. Tohidin üçüncü qismi isə ad və sifətlər tohididir. O da, yəni Allahın, yəni özü-özünü öz kitabında və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində hansı adlarla adlandırıb və hansı sifətlərlə vəsf edibsə, bunlara iman gətirməkdir və onları olduğu kimi, yəni onları təhrif etmədən, yozmadan, keyfiyyət vermədən və oxşatmadan olduğu kimi onlara iman gətirməkdir. Və bunun da dəlilinə Allah subhanahu wa ta'ala buyurur ki, leysə kəmislihi şey və huvə səmiul basir, onun yəni bənzəri misli yoxdur və o eşidəndir və görəndir. Şura surəsinin 11-ci ayəsi. Və şeyx sonra ayəni zikr edir, yəni tohidə dəlil olaraq buyurur ki, qal Allahu Teala, Allah Teala buyurur ki, və mə xaləqtul cinnə vəl insə illə liyəbudun, mə uridu minhum min rizqi və mə uridu əyyut'imun, inna Allaha huvar razzaqu zul quvvətil mətin. Allah Subhanahu ve Teala bu ayədə buyurur ki, mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım, mən onlardan ruzi istəmirəm, mən onlardan məni yedirtmələrini də istəmirəm. Həqiqətən, razzaq da, ruzi verən də, şiddətli qüvvət sahibi də, güclü qüvvət sahibi də Allahdır. Yəni, bu ayədə bəzi kəlmələr keçdi. Kəlmələrin şərhini, şeyx birinci ayədə keçən kəlmələr şərh edir. Onlardan birincisi cin idi. Cinlər, yəni, gözə görünməyən, gözdən örtülü olan aləmdir, Allah subhanahu taala onları yaradıb. İnsan isə Adəm evladıdır. Allah subhanahu wa ta'anın deməsi ki, mənə ibadət etmək üçün yaratdım, yəni məni ibadətdə təkləşdirsinlər. İbadət də Allahın sevib və razı qaldığı batində, gizli və açıqda olan sözlərə və əməllərə deyilir. Yəni Allah subhanahu wa ta'anın deməsi ki, mən onlardan ruzi istəmirəm. Yəni Allah subhanahu ta'ala onlardan istəməyib ki, onlar özü özlərin ruziləndirsin və yaxud qeyrilərin, başqalarının ruziləndirsin. Və eləcə də mən onlardan məni yeritmələrini də istəmirəm. Yəni Allah subhanahu wa ta'ala onlardan istəməyib ki, onlar, yəni onların yaradılışdan məqsədi o olmayıb ki, onlar özlərini yedirsinlər və yaxud başqalarını yedirdirsinlər. Rəzzaq isə, yəni öz məxluqlarına çoxlu ruzi verən anlamındadır. Mətin isə şiddətli qüvvət sahibi deməkdir. Ayənin ümumi mənasına gəldikdə isə Allah subhanahu və teala yəni bu ayədə bizə xəbər verir ki, cinləri və insanları icad edən, yaradan Allah subhanahu və teala-dır. Cinləri və insanları Allah Teala yaradıb və cinlərin və insanların yaradılmasında da başlıca hikmət ondan ibarətdir ki, onlar Allahı ibadətdə təkləşdirsinlər və ondan qeyrisinin ibadətini inkar etsinlər və Allah subhanahu wa ta'ala cinləri və insanları öz nəfslərinin, yəni özlərinin məsləhəti üçün yaratmayıb, yəni Allah subhanahu wa ta'ala onları ibadət etmək üçün yaradıb, Allaha ibadət etsinlər deyə yaradıb və onların ruzusunu də öz öhdəsinə götürüb və həqiqətən Allah subhanahu wa ta'ala öz vədinə sadiqdir və onu gerçəkləşdirməyə də qadirdir, çünki o yenilməz, şiddətli qüvvət sahibidir. Bu ayədə bir neçə faydalar var idi. O faydalardan birincisi o idi ki, cinlərin və insanların yaradılmasında olan hikmət Allahı ibadətdə təkləşdirmələridir. İkinci fayda cinlərin varlığının ispatıdır. Necə ki, Allah subhanahu taala buyurdu ki, cinlər və insanları yaratdım. Üçüncü fayda Allah subhanahu wa ta'alənin öz məxluqlarına ehtiyacı olmamasıdır.
Dördüncü fayda ondan ibarətdir ki, ruzinin məsəri Allah subhanə və tealadandır, razzaq, ruzi verən Allahdır, lakin qula əmr olunan səbəblərdən yapışmasıdır. Beşinci fayda da Allahın iki isminin ispatıdır, o da razzaq və mətin idi. Razzaq, yəni necə ki, buyuruldu ki, yəni öz məxluqlarına çoxlu ruzi verəndir. Və mətin də şiddətli, güclü, qüvvət sahibi deməkdir. Ayənin tohid fəslinə əlaqəsinə gəldikdə isə, yəni ayə şeyx nə üçün bu ayəni tohid fəslində zikr edib? Çünki ayə dəlildir ki, həqiqətən cinlərin və insanların yaradılışı Allahı ibadətdə təkləşdirmək və ondan qeyrisinin ibadətini inkar etmək üçündür. Bugünlük bu qədər kifayətlənək. Əqulu həzəl qol və əstəxfurullahi li və ləkum və əsəl-i müsliminə min kül zəm fəstəxfuruhu innəhu və ləxfurullahi.